El-Fatiha Suresi 7 ayədir. Bismillahirrahmanirrahim. Rəhman və Rəhim olan Allahın adı ilə. Elhamdülillahi Rabbil alemin. Həmd olsun Allaha, aləmlərin Rəbbinə. Ar-Rahmanir-Rahim, Maliki yevmiddin, İyyake na'budu və İyyake nəstə'in. Mərhəmətli, rəhimli olana, haqq hesab gününün sahibinə, biz yalnız sənə ibadət edirik və yalnız səndən kömək diləyirik. İhdinəs sirata'l-müstəqim, sirata'l-ləzina ənəmtə aləyhim. Bizi doğru yola yönəlt, nimət verdiyin kəslərin yoluna. Qayril məqdubi aleyhim vələddallin. Qəzəbə düşər olmuşların və azmışların yox.